Bugün dünyada Azərbaycan kimi inkişaf üçün bir çox amilləri özündə ehtiva edən ölkələrin sayı azdır. Siyasi sabitlik, xalq iqtidar birliyi, əminamanlıq, coğrafi yerləşmə, infrastruktur, hazırlıqlı peşəkar kadrlar da çox önəmlidir. İxrac bazarları, qonşu ölkələrlə yaxşı işgüzar münasibətlər, heç bir ölkə ilə problemin olmaması. İndi mən ümid edirəm ki, müəyyən müddətdən sonra Ermənistan da deyəcək ki, onların da bizdə heç bir problemi yoxdur. Çünki əsas məsələ bundaydı. Onlar bizim torpağımızı işgal ediblər. Onlar bizə qarşı soyqırım törədiblər. Onlar bizim şəhərlərimizi yerlə bir ediblər. Biz sadəcə olaraq özümüzü müdafiə eləmişik və lazımı səviyyədə müdafiə eləmişik və işğalçıları torpaqlarından qovmuşuq. Ona görə ölkəmizin inkişafı üçün yeni bir dövr başladı. Bütün bu amillər ola-ola bugün biz azad edilmiş torpaqlara qayıdaraq o torpaqların potensialından istifadə edəcəyik. O da çox böyük potensial var. Bərpa olunan enerji növləri, qiymətli təbii sərvətləri, qızıl yataqları, mis yataqları, çaylar, su anbarları, münbit torpaq, kənd təsərrüfatı, turizm. Yəni, bu bölgələr bir çoxlarının fikrinə görə növbəti inkişafımızın aparıcı qüvvəsinə çevriləcək. Və mən də əlbəttə ki, bu fikri bölüşürəm. Sadəcə olaraq azad edilmiş torpaqlarda hər şey planlı şəkildə aparılmalıdır, düzgün aparılmalıdır.